Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva martın 29-da Bakıda diplomatik missiya rəhbərlərinin həyat yoldaşları ilə görüşüb. Ölkəmizdə akreditə olan diplomatik missiya rəhbərlərinin həyat yoldaşı ilə görüşməkdən şad olduğunu bildirən Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva onların Novruz bayramı münasibəti ilə təbrik edib. Mehriban Əliyeva əlavə edib ki, 2019-cu il Azərbaycan üçün uğurla başlayıb. Ölkədə çox vacib islahatlara start verilib, həm iqtisadi sahədə, həm də sosial sahədə. Bugün atılan bütün addımlar Azərbaycanın gələcək uğurlu inkişafını təmin edəcək, deyə xanım qeyd edib. Stat: Çox xoş haldır ki, ölkəmizdə xarici səfirliklərin sayı artmaqdadır. Bugün Azərbaycanda 65 diplomatik nümayəndəlik, 13 beynəlxalq təşkilat və 5 baş konsulluq fəaliyyət göstərir. Təmsil etdiyiniz ölkələrlə Azərbaycanın qarşılıqlı maraq və hörmət əsasında əməkdaşlıq qurub və bu əlaqələr inkişaf etdirilir. Bugün Azərbaycan beynəlxalq aləmdə etibarlı tərəfdaş kimi tanınır, deyə Mehriban xanım bildirib.